Salam, əziz şagirdlər. Xoş gördük. Bugünkü dərsimizin mövzusu simmetriyadır. Təbiətdə, təsvir incəsənətdə və riyaziyyatda simmetriya. Bugünkü dərsimizin məqsədi simmetriyanın həm təsviri incəsənətdə, həm də riyaziyyatdakı rolundan danışmaqdır. Biz təbiətə göz gəzdirdikdə onun haqqında ilk təəssüratımız belə olur. Təbiət sirlərlə doludur. Nədir bu göz oxşayan gözəllik? Yunan filosofu Platon belə deyirdi. Təbiətin sirri hər şeydə ardıcıllıq və nizamın gözlənilməsidir. Bu nizamın harmoniyaya çevrilməsidir və beləliklə bu da tamın tənzimlənməsidir. Tam isə simmetriyadır. Slaytda gördüyünüz kimi təbiətdə bir çox canlı simmetrikdir. Amma bunların ən ideal simmetriyaya uyğun olanı məhz kəpənəkdir. Mən bu kəpənəyi sizə təsvir etmişəm və göstərirəm. Fikir verə bilərsiniz ki, bu kəpənəyin qanadları tamamilə üst-üstə gəlir və açılanda onun tozcuqları bir naxış yaradır. Və bugün biz sizlə məhz kəpənəyi təsvir edəcəyik. Qeyd etdik ki, simmetriya həm təsviri incəsənətdə, həm də riyaziyyatda mühüm rola malikdir. Məhz Gülnar xanımın qeyd etdiyi kimi canlılardan ən ideal simmetriya yaxın olan kəpənək olduğu üçün biz onu riyazi ölçülərlə, yəni düzbucaqlı koordinat sistemində nöqtələrin simmetriyasından istifadə etməklə şəkilini təsvir edəcəyik. Diqqət edirsinizsə, düzbucaqlı koordinat sistemində A və B nöqtələri Y qoxuna nəzərən simmetrikdir, Y və F nöqtələri, K və R nöqtələri, M və N nöqtələri, eləcə də aşağıda qeyd olunan nöqtələrin hər biri Y qoxuna nəzərən simmetrikdir. İndi isə bu simmetriyadan istifadə edərək Gülnar xanım kəpənəyin təsvirini təqdim edəcək. Hörmətli şagirdlər, kəpənəyin əsas mərkəzi hissəsini indi yaradırıq. Biz iki hissəyə bölmüşük onu. Və aşağı hissəsini. Bundan sonra isə keçirik qanad hissəsinə. Qanad hissəsini çəkmək üçün fikir verirsiniz, qanadı iki yerə bölmüşük. Şaqili xətt üzrə iki yerə bölmüşük. Və Elgün müəllim qeyd etdiyi nöqtələrə görə mən işimi başlayıram. İki tərəfdən mayli ox verərək və sonra isə həmin nöqtələri birləşdirərək, fikir verirsiniz, yarım dairə formasında çəkərək, Həmin nöqtələri birləşdirirəm və həmin hərəkəti sol tərəfdə təkrar edirəm. Sonra isə aşağı hissəsi R və N nöqtəsini birləşdirirəm. Sağ və həmin Paralel olaraq simmetrik sol tərəfdə birləşdirirəm. Nöqtələr hazır olduqdan sonra bu işi görmək çox rahatdır. Və aşağı hissələrin nöqtələrini birləşdirirəm. Sonra isə işimi tamamlayıram. Kəpənəyin iki qanadı hazır olduqdan sonra onun baş hissəsi və bığcıqlarını qeyd edirəm. Bığcıqlar da təxminən simmetrik təsvir edirik. Və beləliklə, əziz şagirdlər, kəpənəyin üstündə olan naxışları özünüz evdə təsvir edə bilərsiniz. İki tərəfində də eyni tərzdə naxış təsvir edirsiniz. Kəpənəyin üzərində olan ölçülərin müəyyən miqyasla böyüdülmüş formasında düzbucaqlı koordinat sistemində qeyd etdik və həmin nöqtələr ardıcıl birləşdirməklə kəpənək təsviri alındı. İndi isə Elgün müəllimlə birgə biz biraz da mürəkkəb olan canlı insan təsvir edəcəyik və onun simmetriyaya uyğunluğunu sizə anlatacaq. Yenə də düzbucaqlı Dekart koordinat sistemində, yəni apsis və ordinat oxlarına nəzərən A, B, C, D, eləcə də aşağıda qeyd olunmuş nöqtələrin hər biri insan başında olan məsafələrin müəyyən miqyasla böyüdülmüş formasında
tam simmetrik olarak yerleştirilmiştir. İndi isə bu nöqtələrin və insan başındakı ölçülərin arasındakı uyğunluğu Gülnar xanım qeyd edəcək. İnsan başı ümumiyyətlə çəkəndə yumurta formasında çəkilir uşaqlar. Yuxarı hissəsi biraz enli, aşağı düşdükcə nazilir. Ona görə Elgün müəllim verdiyi təsvirin üzərində mən insan başını kənar xəttlərini göstərəcəyəm. İnsan başını biz 4 parçaya böldük. Düzbucaqlı koordinat sistemində qeyd olunduğu kimi məsafələrə diqqət etsək, 1, 2, 3 və 4 hissəyə bölünüb. Yenə də biz bunu şəkil alınsın deyə yox, insan başındakı məsafələrin müəyyən miqyasla böyüdülmüş formasında təbii ki, simmetriyanı pozmamaqla çəkmişik. Və diqqət ediriksə, SY, YP və PR parçaları analoji olaraq sağ tərəfdə də bərabər olmaqla bölünüb. Digər ən üstdə olan hissə, Gülnar xanım qeyd edəcək, alın hissəsi olmaqla parçalara bölünüb və bu hissədəki mütənasiblik, yəni nisbət ondan ibarətdir ki, şəkil 4 hissəyə bölünüb və bu hissələrin 3-ü bir-birinə bərabər, kiçik hissə böyük hissənin yarısına bərabər olmaqla bölünüb. Yəni, bizdə şəkildə AB parçası 45, yəni A və B nöqtələri Y oxuna nəzərən simmetrik olmaqla yerləşir. Yəni, bu məsafə 22,5 cm, bu məsafədə 22,5 cm olmaqla tam simmetriyaya bölünüb. Yəni, Y oxu bizim təsvir edəcəyimiz insan başında, yəni onun təsvirində mərkəzi simmetriya oxu rolunu oynayır. Və bu ölçülərə diqqət etsək, bu təsvirin uzunluğu 56 cm olmaqla götürmüşük və bu şəkildə PR, YP və SY parçalarını X ilə işarə etsək, təbii ki, qeyd etdik ki, AC parçası bu hissənin yarısı olduğu üçün onu Y ilə ifadə etsək, X 2Y-ə bərabərdir. Beləliklə, bütün parçanın uzunluğu X, X, X və Y-in cəmi 56-dır, 3X, üstəgəl Y 56-dır. X-in yerinə 2Y-i ifadədə yazsaq, 6Y üstəgəl Y 56-dan 7Y 56 və nəhayət Y-in 8 olduğunu alırıq. Yəni, Gülnar xanımın biraz sonra qeyd edəcəyi alın hissənin uzunluğu, yəni onu ifadə edən parçanın uzunluğu 8 cm, digər parçalar bərabər olmaqla 2 qat olduğu üçün 16, 16 və 16 cm olmaqla verilir. Bu ölçüləri dəqiqliklə qeyd etməyimizin səbəbi, siz özünüz bunu sərbəst olaraq tərtib etməyə çalışsanız, bu ölçülərdən və ya bu ölçüləri müəyyən miqyasla kiçildib və ya böyüdüb istifadə edə bilərsiniz. İnsan üzü təsvir edəndə müəyyən standartlara riayət eləməliyik. Məsəl üçün, insan başının hündürlüyünü çəkiriksə, birinci onu çəkirik, yumurta formasında, sonra isə bölgələrimizə aparırıq. Birinci hissə olacaq saç hissəsi və o birisi hissələr üçü də bir-birinə bərabər olacaq. Bu, çənədən buruna qədər olan hissə, burundan qaşa qədər olan hissə və qaşdan alın hissəyə qədər olan hissə olacaq. İndi biz onu yavaş-yavaş mərhələlərlə sizə göstərəcəyik. Deməli, birinci, mən qeyd edirəm burun hissəni. Burun hissəni qeyd etmək üçün sadəcə bir yarım aval bəs eləyər. Ondan sonra əsas mən göz hissələri göstərmək istəyərdim. Gözün harada yerləşəcəyi. Göz ümumi ölçünün tam mərkəzində yerləşir. Yəni, düzbucaqlı koordinat sistemində yazdığımız bu ölçülərdə absis oxu, yenə də necə ki, əvvəl qeyd etdik, Y oxu həmin o şəklin simmetriya oxu sayıldığı kimi, eləcə də X oxu, yəni absis oxu da həmin şəkildə simmetriya mərkəzi rolunu oynayır. Yəni, gözlərin yerləşdiyi oxu təsvir etmişik. İndi isə mən gözləri təsvir edəm. Gözləri təsvir etmək üçün ilk öncə mən anlatmalıyam, insan başının ümumi enini götürürük, bu yəni qaralama cizgilərin və onu 5 bərabər hissəyə bölürük. Artıq Elgün müəllim onu bölüb. Biz əvvəldən qeyd etdiyimiz ölçü, yəni bu parçanın, P, Q parçasının, o da AB parçası ilə kongruentdir, 45 cm-dir
və 45-i şəkildə təsvir olunduğu kimi 1, 2, 3, 4, 5 bərabər hissəyə bölsək, 45 böl 5 bərabərdir 9 cm almış oluruq. Yəni, hər bir məsafə bərabər olmaqla hissələrə bölündü. Bir də mən dəqiqləşdirmək istərdim ki, insan gözünün arasındakı məsafə onun gözünün eninə bərabərdir. Yəni, iki gözün arasındakı məsafəni 3 bərabər hissəyə bölmək lazımdır. İndi isə gözü çəkməyə başlayırıq. Yəni, gözü çəkəndə və aşağı hissəsini gözü çəkəndə onun göz bəbəyini yarım dairə formasında təsvir edirik, çünki onun bir hissəsi göz qapağının altında qalır. Sonra isə keçirik qaş çəkməyə. Qaş çəkəndə qaş arasında olan məsafə göz arasında olan məsafədən daha kiçikdir. Və qaşımızı təsvir edirik. Qaşımızı təsvir edəndə onun qalınlığına fikir verir. Kişi qaşıdırsa biraz qalın, qadın qaşıdırsa biraz nazik təsvir edə bilərik. Deməli, qaş təsvir edəndən sonra biz iki gözün arasındakı olan məsafədən şaquli xətt aşağı çəkirik və bu şaquli xəttdən biz tapırıq burun kənarlarında olan pərləri. Məhz bu çəkilən şaquli xəttlər yenə də bizim öz istəyimizə uyğun deyil. Mərkəzi simmetriya oxu seçdiyimiz Y oxuna paralel olmalıdır. Yəni, simmetriyanı pozmamaq şərti ilə bu məsafə ilə bu məsafə bərabər olmaqla paralel düz xəttlər çəkirik. Və burun xəttlərini artıq çalışırıq ki, qeyd edək. Mən flomasterdən çəkdiyimə görə biraz kübud alınır. İndi isə biz ağız xəttini göstərməliyik. Ağız xəttini göstərmək üçün biz alt dodaqdan bir xətt aparmalıyıq. Yəni, bu xətt burunla çənə arasında olan məsafəni iki yerə böləcək. Bu nöqtədən xətt çəkirik və insanın dodağını təsvir edirik. Dodaq çəkmək üçün dodağın enini, yəni onun da standartlarına fikir verə bilərsiniz. Göz xəttinin kənar hissəsindən iki dənə şaquli xətt düşürük. Yəni bu xəttlər təbii ki, yenə də paralel olmaqla çəkilir, simmetriyanı gözləməklə. Horizontal xəttlə birləşir. İndi isə biz insan başında ən əsas əzalardan biri olan eşitmə, yəni qulağı çəkəcəyik sizlə. Qulağı çəkmək üçün birinci baş formasını biraz dəqiqləşdirməliyik. Yəni kənar xəttləri biraz azaldaraq çənə sümüyünü formaya salmalıyıq. Formaya salandan sonra bizə qalır qulaq çəkmək. Qulaqsa qaşla gözün arasında olan məsafədən uşaqlar bu xətti görürsüz və burun xəttindən bir xətt uzadaraq qulağı qeyd edirik. Qulağın bir tərəfinə çəkəndən sonra simmetrik olaraq həmin hərəkəti əks tərəfdə edirik. Burunun aşağı hissəsinə qədər gəlirik və birləşdiririk. Əsas işlərimizi qutarandan sonra bizim qalır insanımıza saç vermək. Saç üçün də artıq Elgün müəllim SD nöqtəsini çəkib və onun üzərində biz saç çəkirik. Bu, oğlan və qız olmasından asılı olaraq saçın forması dəyişəcək və yuxarı hissəsindən tağ hissəsini göstəririk.
Sonra isə sonda boğaz hissəsini göstəririk və rəsmimizi biraz dəqiqləşdiririk. Onun üçün isə artıq xəttləri silirik. Artıq xəttləri siləndən sonra uşaqlar gözdə biraz dəqiqlik yaradırıq. Və istədiyiniz vaxt qaşıda qalınlaşdıra bilərsiniz, amma hər iki tərəfdən, yəni simmetriya qaydalarına riayət edərək. Sonra da artıq xəttləri silərək rəsmimizi bacardığımız qədər tamamlayırıq. Rəsmimizi tamamladıq uşaqlar. Ümumiyyətlə, təbiətdə tam simmetrik canlı yoxdur. Amma buna baxmayaraq, vizual görünüşdə biz onu simmetrik görürük. Çox rəssamların əsərlərində simmetriya çox gözəl təsvir olunub. Bu, əsas intibah dövrünün rəssamlarına aiddir. Leonardo da Vinci, Michelangelo, bunlar təsvirinci sənətdə simmetriyanın əsas yaradıcılarındandır. Məsəl üçün, Leonardo da Vinci'nin Gioconda əsərində gördüyünüz kimi, onun mərkəzi nöqtəsindən 2-3 bucaq keçir. Və şəklə diqqət etsəniz, bu üç bucaqların hər birinin kəsişmə nöqtələrində nöqtələr arasındakı məsafələr, yəni mütənasibli əmsalı gözlənilir. Yəni, üç bucaqların bir-biri ilə kəsişmə nöqtələri sırf simmetriya qanununa tabidir. Həmçində Leonardo da Vinci'nin Madonna Litta əsərini göstərə bilərik misal kimi. Bundan başqa, ən dahi heykəltaraş və rəssam olan Michelangelo Buonarroti-ni misal çəkmək istəyərdim. Michelangelo-nun məşhur Sixtin kapellasının tavanında olan gözəl rəsimləri buna misal kimi götürə bilərik. Sixtin kapellası ideal şəkildə 9 bərabər məsafəyə bölünüb və bu məsafələrin içində Allahın bəşəriyyəti yaratmağa təsvir olunub. Həmçinin də Lorenzo Medici'nin qəbirüstü məqbərəsini sizə misal çəkə bilərik. Bundan başqa uşaqlar, təsviri incəsənətin əsas növlərindən biri olan memarlıqda da məhz simmetriya özünü göstərir. İstər qədim zamanlarda, istərsə də müasir dövrdə, memarlıqda simmetriyanın rolu daha mühüm olmuşdur. Bunlara misal olaraq Tac Mahal sarayını, Notre Dame kilsəsini, Romadakı müqəddəs Piotr kilsəsini, Parisdəki Eyfel qülləsini və doğma Bakımızdakı Kristal Holu göstərmək olar. Beləliklə, uşaqlar, simmetriyanın təsviri incəsənətdə necə böyük rol olduğunu gördünüz. Təsviri incəsənətin bütün növlərində, memarlıqda, boyakarlıqda, qrafikada, həmçinin də dekorativ tədbiqi sənətdə və heykəltaraşlıqda çox böyük rolü var. Həqiqətən də ətraf aləmə göz gəzdirdikdə, gözümüzü oxşayan, zövqümüzü oxşayan, bizə xoş gələn bütün görüntülərin əsas səbəblərindən biri simmetriyadır. Riyaziyyat, incə sənətin bütün gözəlliklərini özündə əks etdirən incə sənətdir. Sağ olun. Sağ olun uşaqlar, gələn dərslərimizə qədər.